Çox sağ olun, hörmətli forum iştirakçıları, sizi hamınızı salamlamağa özümə şərəf bilirəm. Çox şadam ki, artıq Kaspiyan forumun keçirilməsi ənənəyə çevrilir və bu da bir qisim bizim fəaliyyətimizə müəyyən bir təkan verən hadisələrdən birinə çevrilməlidir, ümidvaram ki, gələcəkdə. Hörmətli Ziyad müəllim, siz qeyd elədiniz, mədəniyyətin inkişafı ilə bağlı gedən proseslər sözsüz ki, hörmətli prezidentimizin və Mehriban xanımın şəxsən bilavasitə iştirak etdikləri fəaliyyətin məntiqi nəticəsidir və biz bu fəaliyyətin artıq gündəlik həyatımızda da əyni olaraq görürük, hiss edirik və bunu bizim geniş ictimaiyyət xalqımız tərəfindən də çox yüksək dəyərləndirir. Lakin bugün qeyri-neft iqtisadiyyatından danışarak yəqin ki, daha çox turizm mövzusuna vaxtımızı və çıxışımızın bəndlərini həsr etməliyik. Çünki dünyada qəbul olunmuş iqtisadi göstəricilərdə turizm özünə məxsus bir yer tutmaqdadır və deməliyəm ki, dünya turizm bazarının məkanının, dünya bazarının dövriyəsini biz təhlil etsək, görərik ki, bugün dünyanın bir nömrəli dövriyəsidir. Turizmdə göstərilən xidmətlər turizmdə birbaşa və dolayı yollarla turizmin inkişafına və turizm hərəkətinə təsir göstərən amilləri biz götürsək, biz Ümumdünya Turizm Təşkilatı tərəfindən verdiyi rəqəmlərə istinad etsək, görərik ki, dünyada həm neft emalından, həm qeyri-qanuni maliyyə və digər qeyri-qanuni dövrələrdən daha çox həcmdə olan turizm hərəkətidir. Və turizm sənayesində olan dövriyə bugünləri müxtəlif ölkələrinin əsas iqtisadi göstəriləcilərin əldə olması, daxil məhsulun çoxalmasına olduqca böyük rol oynayır. Elə ölkələr var ki, onların ümumiyyətlə, ümumi daxil məhsul turizmin hesabına dolur, daxil olur və bununla həm də xidmətlərin səviyyəsi və nəinki xidmətlərin səviyyəsinin haqqında danışırlar. Ümumiyyətlə, bu sənayenin ölkə üçün həll edici bir faktora çevrilməsi haqqında bugünləri çox ölkələrdə söhbətlər gedir. Mən qısaca olaraq bir iki rəqəm demək istəyərdim sizə. Deməli, son il Dünya Səyahət və Turizm Şurası, belə bir şura mövcuddur dünyada. Onların hər il bütün ölkələrin üzərində təhlillər aparılır və bizim də ölkəmizə aid olan rəqəmləri onlar bu yaxınlarda artıq çap ediblər. Onların bizim statistikaya, bizim verdiyimiz, digər dövlət qurumları, ictimai qurumların tərəfindən verdiyi bütün rəqəmlərin təhlili nəticəsində bugün ümumdaxil məhsulunda turizmin birbaşa çəkisi 1,3 milyard manat, ümumi çəkisi isə 4,9 milyard manat olmuşdur. Bu da öz növbəsində göstəricilərin müvafiq olaraq 2,4 birbaşa çəkidə və 8,8% ümumi çəkidə Azərbaycan iqtisadiyyatında təşkil edir. Biz bəlkə də neft ölkəsi olduğuna baxmayaraq, bütün daha doğrusu enerji faktorun Azərbaycan iqtisadiyyatı üçün həll edici olmasına baxmayaraq, turizmin tədricən bu mövqələri əldə edilməsi, tədricən hərəkətin, turizmə marağın və turizmə qoyulan investisiyaların həcmin çoxalması artıq bu rəqəmlərin gəlib ortalığa çıxmasına səbəb oldu. Düşünürəm ki,
bizim ölkə üçün bu rəqəmlər kifayət qədər böyükdür və baxmayaraq ki, Azərbaycanda biz hal-hazırda daxili turizmin dəqiq statistikası haqqında danışa bilmirik, bu dolayı yollarla, dolayı rəqəmlərlə və təhlillərlə əldə olunan rəqəmlər, faizlər real mənzərəni əks etdirirlər. Azərbaycanda turistlərin, ildə gələn turistlərin sayı da artmaqdadır. Biz bunu Azərbaycanda daxili sabitliklə, Cənab Prezidentin apardığı beynəlxalq və daxili siyasətin məntiqin nəticəsi kimi qəbul edirik. Eyni zamanda son illərdə dünya turizm statistikasında qabaqçıl yerlərin birini əldə etmək heç də çox rahat deyildi və son 5 il müddətində bizdə elə illər olub ki, 40%-a qədər keçən ilə nisbətən artımımız olmuşdur. Ümumi rəqəmi götürsək, təxminən 14-15% civarında bu 5 il müddətində Azərbaycan turizmin inkişaf tempi əhatə edir. Etiraf etməliyəm ki, bu il, keçən il, 13-cü ilə nisbətən bizim üçün daha çətin olub və onun da çətinlikləri heç də Azərbaycan turizm vəziyyəti ilə bağlı deyil. Çünki Azərbaycana gələn insanların sayının əsas tərkibi qonşu ölkələrə təsadüf edir. Rusiyada verən böhran bütün dünya turizminə böyük təsir göstərdi və qonşu ölkələrdən Azərbaycana gələn insanların sayı azaldı. Bunun müqabilində biz Avropa ölkələrindən, Birləşmiş Krallıq, Fransa, İtaliya, Almaniya, Amerika Birləşmiş Ştatları, Ərəb ölkələrindən, Uzaq Şərqdən gələn turistlərin sayının artırılmasına nail olduq. Və orada rəqəmlər əgər 10-20%-in artımı göstərirdisə, Rusiyadan, Gürcüstandan və İrandan gələn adamların sayı 2-3% azalıbdırsa, ümumi çəkidə bu azalma absolut rəqəmlərdə daha mənfi tərəfə çəkildi. Çünki Rusiyadan gələnlərin sayı sözsüz ki, Amerikadan və İngiltərədən müqayisə oluna bilməz. Çünki bu, bilavasitə olan qonşuluqdur, qohumluq münasibətləri, ənənəvi biznes mühitin mövcudluğu, vizanın tətbiq olunmaması və digər şərtlər sözsüz ki, bu ölkələrdən gələn turistlərin, insanların sayı çoxalmasına əsas verir. Bir aydınlıq gətirmək istəyərdim. Bəlkə də bugün biz bunu izah etməliyik. Çünki bəzən bizə irad tuturlar ki, Turizm Nazirliyi nəyə görə Azərbaycanın turizm statistikasının o qədər böyük rəqəmlərlə göstərir. 2 milyon 500 min turist Azərbaycana keçən illəri gəlib. Bu rəqəmlər nədən irəli gəlir? Mən onu qeyd etmək istəyirəm ki, dünyada bir turizm statistikası mövcuddur. Başqa statistika mövcud deyil və mənim vaxtı ilə uzun illər bundan qabaq attığım addımlar ki, mən o statistikanı reallığa doğru gətirəm, tənqid ateşində düşməyə səbəb oldu. Çünki biz turistlərin sayını saymaq üçün belə deyirdik ki, burada oxuyanların siyasını ikiyə vur, çıx. Burada kontraktlar üzərində işləyən adamların, daimi yaşayan xaricilərin sayını 4-də vur, ildə 2-3 dəfə, 4 dəfə gedirlər, gəlirlər, onları çıx, ondan sonra rəqəm çıxacaq real turizm. Amma dünya, Ümumdünya Turizm Təşkilatının və Birləşmiş Millətlər Təşkilatının tərəfindən qəbul olmuş turizmin statistikası onu yalnız bir şərtlə ölçməyə əsas verir. Sərhədi keçən əcnəbi vətəndaş turizm statistikasına daxil olur. Bugünləri biz
Fransa'da 16 milyon, ne bileyim, Türkiye'de 23 milyon ya da öbürsü ülkelerde milyonlarla gelen adamların heç de hamsı rükzakla turizm kisminde gelmirlər. Onlar da biznes için gelirler, onlar da öz işleri için, malice için gelirler, ziyarete gelirler, öbürsüler. Bunlar hamsı turizm sayılır. Ona göre dünyanın statistikası birdir ve bu statistikaya uygun olarak biz de işimizi aparmalıyız. Son iller Azerbaycan'da turizmin inkişafı ülkenin rehberliğin şahsi nezaret altında olduğunu hususuyla bu sahaya büyük təkan verdi. Siz bilirsiniz ki, hörmətli prezidentimiz daimi rayonlarda olarak, regionlarda olarak, Bakının bütün küçələrində olarak orada asuda vaxtın təşkili, yeni mehmanxanaların açılışları zamanı, yeni parkların, yeni nə bilim mədəniyyət mərkəzlərinin açılışlarında şəxsən iştirak edir və xüsusi önəm verir ki, bu infrastruktur genişlənsin. Rəqəmlər belədir. Son 5 il müddətində Azərbaycanda yerləşmə, deməli, yataqların yerləri 5 dəfə artıb. Biz bu günləri 35 minə qədər yerləşmə yerləri mövcud olduğu haqqında danışırıq və bu da yetərli deyil. Yetərli deyil. Çünki bizim marağımız odur ki, təxminən bir 100 minə qədər Azərbaycanda yerləşmə yerləri mövcud olsun. Və otellərin sayı real olaraq 6 il bundan öncə normal şəraitdə işləyən 120-150 oteli haqqında biz danışırdıqsa, bugün 530-dan otel fəaliyyət göstərir və biz tam imkandayıq ki, Azərbaycanda gələn qonaqların qarşısında normal vəziyyətdə, normal səviyyədə xidmətlər təqdim olunsun. Azərbaycana gələn turistlərin qarşısına biz bugünləri çox ucuz xidmətləri qoymuruq və bu siyasət belə davam olunacaq hələlik. Çünki biz hal-hazırda nə Türkiyə ilə, nə digər canub yerlərdə, dəniz qırağında yerləşən ölkələrlə bugün rəqabətə çıxa bilmərik. Bizim yay mövsumumuz da o qədər böyükdür və bunun da iqlim və digər şərtləri bunu sırf az suda və istirahat, tətil turizmin inkişafına, yalnız bu istiqamətə inkişaf verməyə bizə imkan vermir. Ona görə əsas məqsəd çeşidlikdir, müxtəliflikdir və cənab prezidentin gördüyü və istiqamətləndirdiyi bir siyasət olaraq Azərbaycanda müxtəlif klasterların formalaşması bugün bizim əsas prioritetdir. Misal üçün, artıq Qəbələ dünyada qəbul olunmuş klaster olaraq müxtəlif xidmətləri təqdim edən turizm məkanına çevrilib və bizim əsas klasterimiz odur. İkinci, qış və bu yaxınlarda artıq yay mövsümünde xidmətləri göstərə biləcək klaster Şağdağ klasteridir və dünya standartlarına tam uyğunu verən olan bir yeni formatda çalışan müəssisə hazırda dövlətin nəzarətindədir, amma onların gələcək, yəni yəqin ki PPP şəklində, private public partnership şəklində fəaliyyəti nəzərdə tutulur. Bu istiqamətdə işlər davam olunub. 7 zona müəyyən olunub. Harda ki biz hesab edirik ki əlverişli turizm məkanını formalaşdıra bilər və bu istiqamətdə işlər gedir. O məlumatı siz rahatça bizim internet saytında da əldə edə bilərsiniz. Əsas məqsəd Azərbaycanda turizm fəaliyyətinin, mehmanxana fəaliyyətinin sərbəst və müdaxiləsiz xidmətlərin təşkili üçün şərait yaratmaqdır, əlverişli şərait yaratmaqdır. Bilirsiniz ki, biz bugün vizaların verilməsi elektron variantına keçmişik. Bu yaxınlarda cənab prezidentin sərəncamına uyğun olaraq o vizaların verilmə müddəti də azalıb, təxminən 5 günə qədər məqsəd qoyulub ki, vizaları təqdim verilsin turist şirkətlərin vasitəsilə. Lisenziyaların internet vasitəsilə
sənədlərin daxil olması tam təmin olunub və biz heç bir xaricdən, yəni hansı dışarıdan olan yoxlamaların mədaxilinin həyata keçilməsinə yol vermirik. Yeganə mexanizm, monitoring mexanizmidir və monitoringin həyata keçirilməsi dövlət tərəfindən mütləqdir. Çünki biz əsas məqsədimizi ona görürük ki, bu xidmətlərin səviyyəsi beynəlxalq səviyyəyə artırılsın. Biz tədricən turist şirkətlərin və mehmanxanaların qarşısında duran şərtlərin sərtləşdirməsini tuturuq. Çünki əgər dünənləri biz hansısa xidmətin keyfiyyətsiz təqdim olmasına göz yumurduqsa, bugünlə artıq Azərbaycanda keçirilən beynəlxalq səviyyədə tədbirlər və s. çox sayda qonaqların olması artıq bunu tam dünya standartlarına verməsini biz təmin etməliyik. Ona görə də bu monitorinqlər keçirilir. Üstəgəl, Azərbaycanda turizm sənayesinin kadr hazırlığı sistemi formalaşıb. Xüsusilə qeyd etməliyəm ki, 9 il müddətində fəaliyyət göstərmiş Azərbaycan Turizm İnstitutu keçən il dekabrında Cənab Prezidentin sərəncamı əsasında Azərbaycanda Turizm və Menecment Universitetinə çevrilməsi haqqında sərəncam imzalayıb və hal-hazırda proseslər gedir. Biz yalnız turizmlə və turizmin bilavasitə bağlı olan peşələri yox, ümumiyyətlə servis və xidmətlərə bağlı olan peşələrin orada tədrisi ilə məşğul olacaq və bunu da bir vahid bir şəbəkə olaraq xidmətlərin səviyyəsinin artırılmasına əsas yaratmaq niyyətindəyik və bunun üçün də turist şirkətlərinin və mehmanxanaların qarşısında qoyan şərtlərin sırasında artıq peşəkar kadrların yerləşdirilməsi bizim üçün önəm təşkil edir. Odur ki, bu şərtlər tədricən yenə də sərtləşdirməyəcəyik, amma ümumiyyətlə buna ciddi nəzarət eləyəcəyik ki, bunlar hamısı beynəlxalq standartlarına tam cavab verməyə nail olaq. Azərbaycana gələn turistlərin, axınların formalaşdırılmasında bizim xüsusi bir istiqamət var. Ölkəmizdə biznes Kongres Büro təsis olunub bu yaxınlarda, Azərbaycanda Turizm Asosiasiyası yaradılıb, Azərbaycanda Müalicə Turizm Asosiasiyası yaradılıb və turist şirkətlərin məhz o qurumların vasitəsilə beynəlxalq sərgilərdə iştirakını biz təmin edirik. Azərbaycan hər il vaxtı ilə, hər il 10-15-20 sərgiyə gedirdisə, hal-hazırda bizim target, yəni ki, ünvanlı marketing siyasətinin həyata keçirilməsinə qərara gəldik və ildə ona qədər, lakin ən vacib, ən mühüm və Azərbaycana axınların genişləndirilməsinə imkan verə biləcək bir tədbirlərdə iştirak eləyirik və artıq orada iştirak eləyən turist şirkətlərin və otellərin sayını da artırırıq. Bu istiqamətlər tək, deyim ki, Mədəniyyət və Turizm Nazirliyinin, rəhbərliyin belə öz arzusu ilə, yoxsa öz maraqları ilə müəyyən olunan istiqamətlər deyil. Bilirsiniz ki, keçən illəri Avropa İttifaqının Twinning proqramı çərçivəsində Azərbaycanda turizmin idarə olunması sistemi proqramı tamamlandı və bu istiqamətdə hansı bazarlar bizim üçün daha əlverişlidirsə, artıq beynəlxalq mütəxəssislərin tərəfindən tövsiyə olundu və biz çalışırıq ki, onları nəzərə alaq və bu istiqamətdə də işimizi davam elətdirək. Biz hal-hazırda Azərbaycan turizmin aparıcı televiziya şirkətləri vasitəsilə həyata keçirdirik və bunun üçün Cənab Prezident tərəfindən xüsusi bir
maliyyə ayrılır. Bizim CNN, Euronews, Travel Channel, Fransanın TV5, Rusiyanın RTR, Türkiyənin televiziya kanallarına Azərbaycan turizm reklamının yerləşdirilməsi, xüsusilə də bu Avropa oyunlarının keçirilməsi ilə bağlı bu artıq yeni logo ilə həyata keçirilir. Bu iş davam olunacaq. Və hal-hazırda artıq mən hörmətli İltimas müəllimi də görürəm, biz internet vasitəsilə və media məkanının yəni virtual yolları ilə Azərbaycan turizmin təqdim olmasına xüsusi önəm veririk. Hal-hazırda 2-3 saytlarımız fəaliyyət göstərməkdədir. Məni onlar deyə bilmərəm ki, tam qane edir. Ona görə yeni proqram tətbiq olunur hal-hazırda və dövlətdə texnologiyaların inkişafı ilə bağlı olan ümumi siyasət çərçivəsində turizmin təbliği və funksional əlverişliyi məsələsi bizim üçün prioritet təşkil edir. Ona görə bu istiqamətdə hal-hazırda işlər gedir. Azərbaycanda keçirilən bütün beynəlxalq tədbirlər, festivallar, konferanslar, yarışlar, digər formatda olan hadisələr sözsüz ki, Azərbaycana marağın artırmasına səbəb olurlar. Elə fakt yoxdur ki, Azərbaycana gələn insanlar təkrar burada öz yaxınları ilə bunu təbliğ edərək yenidən qayıtmasın. Azərbaycanın milli mənəvi sərvətlər, bizim mətbəhimiz, bizim qonaqpərvərlik sistemi sözsüz ki, ənənəvi olaraq öz yerindədir və biz bu istiqamətdə gedəcəyik. Mənim bu forumda yəqin ki, xüsusilə vurğulanan məsələ olmalıdır. O da ki, Xəzər dənizin ətrafında turizm sahəsində əməkdaşlığın genişləndirilməsi bizim üçün prioritet təşkil edir. Biz həm İranla, həm Qazaxıstanla, həm Rusiya ilə bu sahədə əməkdaşlıq edirik. Son vaxtlar Türkmenistan da bu proseslərə çox fəal qoşulub. Onlar da yeni klaster formalaşıb və bizim artıq turist şirkətləri arasında bu mübadilənin genişləndirilməsinin, kadrların hazırlanmasında artıq əməkdaşlığa doğru çox ciddi irəli işlər mövcuddur. Biz QUAM ölkələrin turizm proqramlarına qoşulmuşuq. Biz Avropa İttifaqının turist proqramlarına daxil olmuşuq və fəal mövqədəyik. Azərbaycan 2 il bundan öncə Ümumdünya Turizm Təşkilatının İcra Komitəsinə üzv seçilib, Avropa konferansı Azərbaycanda keçirilib, Azərbaycanın təcrübəsi artıq dünya turizm mütəxəssisləri tərəfindən çox məqbul və nümunəvi olaraq qəbul olunur və sözsüz ki, ölkəmizin bu inkişafı bizim dairələrdə müəyyən bir marağa səbəb olmaqdadır. Eyni zamanda deməliyəm ki, biz bununla qənaətlənmək fikrində deyilik. Turizm yalnız hansısa turist şirkətinin özündən ya da ki, hansısa dövlət qurumundan asılı olan sənaye deyil. Çünki bu sənaye ən xırda incəlikləri əhatə eləyən bir sənayedir. Biz burada insanın sərhəd qapısından keçdiyi dövrdə orada neclə rastlaşdığı, hansı xidmətlərlə rastlaşdığı, bir də həmin o sərhəd nöqtəsinə gedənə qədər hansı insanlarla bu turist rastlaşır, hansı xidmətlərlə rastlaşır, hansı mədəni və ya mədəniyyətsizliklə rastlaşır. Bunlar hamısı, bütün bu amillər turizmin inkişafına böyük təsir göstərən amillərdir. Ona görə, əgər biz bugünləri danışırıq ki, turizm yalnız yəni bu otelin tikilməsi, orada xidmətlərin təşkili və yolların və nəqliyyətin təşkilindən ibarətdirsə, biz yanlış olarıq. Ümumdünya Turizm Təşkilatının rəqəmlərinə görə, bir turistə xidmət göstərmək üçün 32 peşənin sahibi bu prosesdə iştirak edir. O, gələn qonağın masanın üstündə qoyulacaq yumurtanın öz fermasında beşərən fəhlə
O da bu turizmin inkişafına təsir göstərir. Göyərtini yığan, meyvəsini yığan, onu qablaşdıran, onu verən, nəqliyyətin işləməyindən, rabitə işləməyindən, televiziya işləməyindən, yəni bütün bu sayıları biz götürsək, nəqliyyətin, suvenirləri satan, küçələrdə nə bilim, hansısa hərəkəti təşkil eləyən, gömrükçülərdən, yazıçılardan, bunlar hamısı turizmin inkişafına təsir göstərən dairədir. Və hal-hazırda biz bir çətinliklə rastlaşırıq. Mən bundan yan keçə bilmərəm və bu auditoriyadır. Özümə borc bilirəm bunu deyim. Biz dərk etməliyik ki, bugün Azərbaycan ölkə olaraq nəinki sərhəddə və sərhəd tərəfindən təcavüz altındadır. Biz daha çox gündəlik fəaliyyətimizdə hiss edirik ki, nə qədər bizim mədəniyyətimiz və nə qədər bizim ümumi ölkənin imici bu təcavüzə məruz qalır. Bizim mətbəhimizi də mənimsəmək istəyirlər, bizim tarixi abidələrimizi də mənimsəmək istəyirlər, bizim ədətənələrimizi də mənimsəmək istəyirlər və Azərbaycanın imicə xələl gətirməyə hansı bir balaca nöqtə var, ora mütləq orada o güc salınır və vurulur. Və bunu yalnız nazirlik, yalnız turist şirkətləri etdik ki, hansısa insanlar, ayrı-ayrılığa götürülən insanlar bunun öhdəsindən gəlmək iqtidarında deyil. Bunu xalq birləşməlidir, bunu bütün cəmiyyət birləşməlidir. O cümlədən də investorlar, biznes dairələri, hər yerdə Azərbaycanın mədəniyyətin və Azərbaycan xalqına məxsus olan dəyərlərin müdafiə olmasına çıxmalıdır. Biz bununla rastlaşırıq gündə dünyada keçən sərgilərdə, harada ki, Qarabağı Ermənistanın tərəfindən qoyurlar və biz hansı çətinliklərlə onu aradan qaldırma bilirik və s. Yəni, sözüm nədir? Biz Azərbaycana insanların gətirilməsi də, onların dəvət olması, onların Azərbaycana təşrif buyurması da bu maneələrin arasından keçməlidir. Bu çətinliklərin arasından keçməlidir. Ona görə biz həssas olmalıyıq, biz buna xüsusi önəm verməliyik və Azərbaycan turizmin nə qədər qonaqpərvər, nə qədər peşəkar, nə qədər cəlb edici və ürək açıq olmasının haqqında var qüvvə ilə bu təbliğ işləri hamımız tərəfindən həyata keçirməliyik. Azərbaycana gələn hər bir turist Azərbaycan iqtisadiyyətinə azı 700 dollar vəsait bıraxır. Sərmayə qoymadan, hansısa, nə bilim, ciddi işləri görmədən və s. Yəni, turist şirkətlərin tərəfindən artıq mövcud infrastrukturun, mövcud otellərin, mövcud qonaqpərvərlik sistemin vasitəsi ilə gələn hər adam Azərbaycan maliyyə dövrəsinə 700 dollar həcmində vəsait qoyur. Ona görə bizim marağımız odur. Nə qədər çox adam gəlsə, o qədər də bu vəsait birbaşa və dolayı yollarla Azərbaycan həm dövriyəsinə, həm də ki, büdcəsinə daxil olacaqdır. Problemlərimiz də çoxdur. Problemlərimiz, elə dediyim kimi, çox yerlərdə turizmə mədəniyyət nazirliyi olduğuna görə daha çox mədəni və sosial məsələyə kimi baxılması müəyyən qədər çətinliklər çəkir. Bir tərəfdən turizm anlayışı bu sosial və mədəni sahədir, humanitar sahədir, amma onun əsası sözsüz ki, iqtisadi münasibətlər, sərmayələr, gəlirin əldə olması və ölkə ümumi daxil məhsuluna öz dəyərli tövhəni verməkdən ibarətdir. Ona görə bu sayəni həm iqtisadiyyəti, həm də ki, humanitar sosial şəbəkəsini birləşdirən sahə kimi qəbul etməliyik və mən tam əminəm ki, burada oturan insanlar hamısı öz ölkələrinə sadiq və bu ölkənin inkişafına böyük maraqla və can ürək yanığını ilə münasibət bəsləyən insanlardır. Ona görə sizin də addımlarınızın, sizin də kontraktlarınızın, sizin də sərmayələrinizin düzgün istiqamətlənməsindən Azərbaycana gələn qonaqların sayı da asılıdır və onların nə qədər buradan rahat və xoş təəssüratlarla getməkləri də çox asılıdır.
Düşünürəm ki, ümumi səylərimizin nəticəsində və Cənab Prezidentin bizə verdiyi istiqamətin və dəstəyin nəticəsində Azərbaycan turizmi öz məqsədlərinə nail olacaqdır. Dediyim kimi, bizim məqsədlərimiz yaxın 5 ildə Azərbaycana gələn turistlərin sayı 4.5-5 milyon civarına gəlib çıxarılmaq üçün. Onun üçün infrastruktur da olmalıdır, bütün layihələr də həyata keçirilməlidir və Azərbaycan tərəfindən qonaqpərvərlik sistemi təkmilləşdirmərək tamamilə yeni səviyyə çıxmalıdır. Bizdən nə asılıdırsa biz onu eləməyə hazırıq. Ümidvaram ki, siz tərəfdən də bu əksadəni biz alacaq. Diqqətinizə görə çox sağ olun.